Ukraynanın işğal olunmuş 4 vilayətinin, Kherson, Zaporojye, Lugansk ve Donetsk vilayetlerinin geleceği ile bağlı dırnağarası referendumun neticeleri açıqlanıb. Rusya mətbuatının verdiği məlumata görə, bütün regionlarda yüksek fəallıq təmin edilib. Səslərin 100% hesablandıqdan sonra seçicilərin Rusya Federasiyasına birləşməyə dəstəyi azı 87% təşkil edib. Həmçinin bütün bu regionlarda dırnağarası referendumlar etibarlı sayılıb. Sentyabrın 28-də Rusya Prezidenti Vladimir Putin bu regionların ölkəyə birləşdirilməsi məsələsinə baxılması xahişiyle rəsmi müraciətlər gözlənilir. Sentyabrın 23-dən 27-sinə dək adı çəkilən ərizələrdə Ukraynanın tərkibindən çıxmaq və Rusiya Federasiyasına subyekt kimi daxil olmaq məsələsi ilə bağlı dırnaqarası referendumlar keçirilib.